İşğaldan azad edilmiş ərazilərimizdə bölmələrimizin hər tərəfi mühəndis təminatı üzrə tədbirlər icra olunur. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlər aparılır. Avtomobil və döyüş texnikasının kolonlarının təhlükəsiz hərəkəti üçün yollar minalardan təmizlənir, bərpa olunur. Yaşayış məntəqələri və bölmələrimizin yerləşdiyi mövqələr istiqamətində yeni yolların çəkilməsi üzrə fəaliyyətlər icra edilir. Bugünə dək xeyli sayda minalar və partlamamış döyüş sursatları ərazilərdən toplanıb. Azad edilmiş ərazilərimizdə minaların və partlamamış döyüş sursatlarının aşkarlanması və zərərsizləşdirilməsi üzrə tədbirlər davam etdirilir.